salam əziz dostlar. Biz hal-hazırdır. Azərbaycanda ikinci dəfə keçirilən odlar Sürf-Kaspik yarışının açılış mərasimidir. Qeyd edim ki, Bakı Balıqçılar Klubunun təşkilatçılığı ilə bu yarış ikinci dəfədir ki, Azərbaycanda keçirilir. Yəni, deyərdim ki, digər xarici ölkələrdə olduğu kimi burada da hər şey yüksək səviyyədə təşkil olunub və biz bir azdan bak, gördüyünüz bu iştirakçılarla birlikdə dəniz kənarına, yarış keçirilən əraziyə gedəcəyik. Və orada mən sizə iştirakçı komandalar haqqında hansı ölkənin təmsilçiləri var, onlar haqqında ətraflı məlumat verəcəm. Mən də bak, bu yarışda bir fəxri üz kimi, yəni qonaq qismində iştirak edirəm. Əziz izləyicilər, bax beləcə, biz açılışdan sonra yarış keçən məkana gəldik, çatdıq. Bax, birazdan burada nələr baş verir, hamısını görəsiniz. Və bu yarışı çəkməkdə Çöl Adamı komandası olaraq bizim ən başlıca məqsədimiz insanlarımız arasında, vətəndaşlarımız arasında bax, bu mədəni balıqçılığı təbliğ etməkdir. Mən öz təşəkkürümü bildirirəm Bakı Balıqçılar Klubuna və Ekologiya və Təbii Sərvətlər Nazirinə, İdman Nazirinə ki, bax, belə bir gözəl yarış təşkil ediblər. Əlbəttə ki, 4 ölkədən burada idmançılar çıxış edir. İdmançıların sayı 72-dən artıqdır. Gördüyünüz kimi, dənizin bir sahilindən digərinə qədər hər bir yer idmançılarla doludur. Burada həm Polşalı var, həm Ukraynalı var, həm Azərbaycanlı, həm Türkiyəli. Bakı Balıqçılar Klubu ilk olaraq Azərbaycanda keçən il, bax, həmin bax, bu vaxtlar bu yerdəcə birinci yarış təşkil etdi. Bu yarışın adı Odlar Yurdu 1. Surf casting üzrə beynəlxalq turnir. Onda 3 ölkədən iştirakçı vardı və idmançıların sayı biraz az idi. Ancaq getdikcə inkişaf gedir və bizim nəinki ölkəmizdə, hətta xarici ölkələrdən Azərbaycana maraq daha da artır. Yaxşı bilirsiniz ki, biz çöl adam olaraq əsasən Azərbaycanın təbiətini, onun gəzməli-görməli yerlərini, tarixi abidələrini və əlbəttə ki, balıqçılığı və ovçuluğu təbliğ edir. Mən deyərdim ki, Azərbaycan tel məkanında ilk bizik və çalışırıq bunu layiqincə yerinə getirək. Biz yavaş-yavaş balıqçılara yaxınlaşacaq. Surf castingin əsas prinsiplərindən və o bax, bu yarışda əsas nəyi bilmək lazımdır? Onlarla həm söhbət olacaq. Yaxşı bilirsiniz ki, mən sualtı ovçuyam, balıqçıyam. Ancaq bax, bu surf castingi keçən il ilk dəfə burada dostlar mənə öyrətdilər, hətta 120 metr atış edə bildim və bu da ondan xəbər verir ki, mənim də bax, bu idman növündə özümü sınamaq üçün əsasım var. Biz çöldəyik, bizi izləyin. Çöl adamı macəra axtarışında daha da maraqlı olur. Əziz izləyicilər, bu surf castingdə belə bir qayda var. Əgər balıqçı hansısa balığı tutdusa, mütləqdir ki, hakimə xəbər verir. O dəqiqə hakim gəlir, həmin balıqları götürüb, aparır baş hakimin yanına. Bax, indi hal-hazırda bu tutulmuş balıqları hakim gətirir. Yəni, suda bunu əsasən saxlayırlar ki, ora gedənə kimi diri olur balıqlar. Bax, gördüyünüz kimi, ən böyük balıq hələ ki, bax, bu balıqdır. 39 cm uzunluğunda olan balıq kifal balığıdır. Bax, hələlik bu balıqdır. İndi mən istəyirdim burada iştirakçılar haqqında da biraz sizə məlumat verim. Mən bayaq qeyd etdim ki, burada iştirakçılar tək Azərbaycanı təmsil eləmir. Əsasən, ümumi götürəndə ən çox komanda Azərbaycan komandasıdır. Yəni, bizim ölkəmizdə keçirildiyi üçün ikinci Türkiyə komandasıdır, üçüncü Polşa və dördüncü isə Yunanistan. Burada ən çox diqqətimi çəkən nə oldu? İlk yarışdan fərqli olaraq bu dəfə yarışa hətta qadınlar da qatılıbdır. Onlardan biri
Yunanistan'dan, biri de o başta Polşa'dan var ve bir de Ukrayna'dan. Ve bu yarışın keçirilməsində ən əsas məqsəd nədir? Biz yaxşı bilirik ki, Azərbaycanda sənədlə, yəni hansı ki balıqçı bileti olan 50 mindən çox balıqçı var. Ancaq onların hamısı bax bu qaydada balıq ovlaya bilmirlər. Nəyə görə? Carp fishing ilə surf casting tam fərqli bir balıqçılıqdır. Burada məsəl üçün böyük balıq tutmaq üçün balıqçılar çalışır ən uzaq məsafəyə atsınlar. Hətta keçən səyahətlərimizin birində biz qeyd eləmişdik. Xüsusi qayıqlar var ki, hansı ki yemi ya yükü qoyurlar, aparır dənizin uzaq bir yerinə və oradan balıq ovlayırlar. Ancaq burada qaydaların ən əsası nədir? Mən onun haqqında sizə məlumat vermək istəyirəm. Ən əsas odur ki, bir sektorda, yəni iki nəfər balıq ovlaya bilər və bu balıqçılardan tələb olunur ki, qayda budur. Bir tilovda 3 ya 4, yəni bir sektora 7 qırmaq icazə verilir. Yəni o da 2 spinningdən istifadə etməklə. Ola bilər ki, balıqçılar bir spinningə 4 tilov taxsınlar, digərinə 3. Yəni 8-9 qırmaq taxım bu olmaz. Çünki qaydalar belə müəyyənləşibdir və hər günün axırında ovlanmış balıqlar kimlər tərəfindən, hansı sektorda ovlanıbdır, o balıqlar baş hakim tərəfindən qeydə alınır və hər günün axırında nəticə elan olunur və yarış qalır səhəri günə. Və səhəri günü eyni ilə yenə də hava şəraitindən asılı olaraq insanların sağlamlığını nəzərə alaraq balıq ovuna xüsusi bir vaxt təyin olunur. Çünki sabahki yarışın vaxtı bu günləri axşam, bax burada bütün iştirakçıların yanında elan olunur. Hal-hazırda bax, bizim bu Yunanistan'dan gələn Alexi qonağımız burada ikinci ildir ki gəlir bura. Yəni deyir ki, nəsə böyük balıq yoxdur, hamısı hələ ki kiçikdir. Bilmirəm, bu bilirsiniz, balıqçılıq belə bir sənətdir ki, balıqçılıq əsasən havanın təzyiqindən asılıdır. Yəni yaxşı balıq tutmaq üçün havanın bax, təzyiqi düşüb qalxdıqsa, balıqlar onu hiss edirlər. Və əlbəttə ki, bir də ki, su daha çox isti olanda balıqlar sahilə doğru hərəkət edirmir. Ancaq bir balıqdır ki, kifal balıqdır ki, xoşlayır ki, isti sulara çıxsın. Ümumiyyən, Xəzər dənizində balıqların bir keçid dövrü var. Bu nədən asılıdır? Əsasən nə baş verir? Mart ayından götürsək, ilk öncə yavaş-yavaş bütün balıqları görünür. Yəni, balıqçılar balıq ovlayanda bütün balıqları görünür. Və sonra siyənək balığının, bu balıqçılar arasında kasyak deyirlər, sürüləri gəldikdə bütün balıqları çəkilir daha dərin yerə. Çünki bütün balığı daha çox sərin suyu xoşlayır. Onun üçün də onlar çəkilir dərin yerlərə və siyənək balıqları keçdikdən sonra suyun dayaz hissələrində su biraz istilənəndə, yəni qızanda, kifal balıqları sahildə görünməyə başlayır. Və nəyə görə, bax bu surf casting yarışı məhz iyul ayında başladı. Bu vaxtlar, yəni yayda.
Biz yaxşı bilirik ki, Azərbaycan ərazisində may ayının birindən başlayaraq həm həvəskar balıqçılara, həm də sənaye üsulu ilə balıq ovuna qadağa qoyulur. Ancaq həvəskar balıqçılara qoyulmuş qadağa iyul ayının birindən başlayaraq götürülür və əlbəttə ki, kilovla balıq ovlamağa icazə verirlər. Ancaq sənaye üsulu ilə balıq ovlayan balıqçılar sentyabrın ayının birindən rahatlıqla, əgər onların dövlət tərəfindən icazəsi varsa, yəni balıqçılıqla məşğul olan insanlar kvota deyirlər buna, kvotaları varsa, onlar sentyabr ayının birindən başlayaraq rahatlıqla balıq ovlaya bilirlər. Bunlar nə üçündür? Ekologiya və Təbii Sərvətlər Nazirliyində əsas gətirilir ki, may ayından başlayaraq Xəzər dənizində balıqların kürü tökmə dövrüdür. Tək Xəzər dənizində deyil, bu qadağa Kürçayına, Şənkür su anbarına, Yenikən su anbarına, hətta Mingəçevir su anbarına belə tətbiq olunur. Əziz izləyicilər, yarışın birinci günü başa çatdı. Hal-hazırda gördüyünüz kimi, bax o maşın bütün sektorları gəzəcək və xəbərlər edəcək ki, yarış dayandı. Görürsünüz, hətta siqnal da verir. Saat 8-ə qalıb 3 dəqiqə. Bu da yarışın birinci günün başa çatmasından xəbər verir. Sabah yarış yenidən davam edəcək. Biz tezdən səhər saat 8-də buradayıq və çalışacağıq sabah. Ən böyük balığı kim tutursa, onu da çəkək, sizə göstərək. Biz çöldəyik, bizi izləyin. Çöl adamı macəra axtarışında ASTV-də daha da maraqlı olur. Əziz izləyicilər, biz bu günləri yarışın ikinci günü, yenə də bax, dəniz qırağındayıq. Dünənləri hava çox isti idi. 37 dərəcə isti vardı, mən onu qeyd eləmişdim. Amma diqqət etsəz, bu günləri hava biraz sərindir. Bu da nədən irəli gəlir? Hava bulutluqdur. Küləyin də istiqaməti dəyişdi. Səhv eləmirəmsə, mənim də həm söhbətim Talih qardaş. Cənuba çevirdi, dədir ya sənə? Yox, şimalla şərqin qarşı. Şimal şərq küləyinə çevirdi. Yəni, bu da bir növ. Balığın gəlməsinə öz mənfi təsirini göstərir. Və nəyə görə mən qərara gəldim ki, bax, Azərbaycanda tanınmış profesional bir balıqçı ilə söhbət edim. Çünki sosial şəbəkələrdən də izləyirsiniz. Talih qardaşla biraz söhbət eləyək və söhbətimiz əsasən surf casting haqqında idi. Nəyə görə? Çünki insanlar carp fishinglə surf castingi səhv salırlar. Bəli. Mən istəyirəm indi Talih qardaş onun haqqında biraz məlumat versin. Çünki doğrusunu deyim, mən də bax bu balıq ovlama növü ilə çox da belə deyək, marağım, yəni olmuyor da, mən olmamışam belə dənizdə balıq ovlayım. Mən xoşlamışam, suyun altında ovlayım, karp balığı ovlayım, durna balığı, amma bu tam fərqli bir şeydir. Bax, istərdim ki, bunun haqqında məlumat verəsən və deyəsən ki, bunun üçün, başlamaq üçün əsas nə lazımdır? Deməli, surf casting ilk öncə, siz dediniz ki, carp fishing-dan surf casting səhv salır bəzi insanlar, ona görə... Hətta spinning alanda belə səhv salır, bilməli. Bəli, yəni spinning gəldikdə ondan sonra danışacaq. Yəni, ilk öncə su hövzəsi. Carp fishing, yəni bildiyiniz kimi, çaylarda, göllərdə, bir yerdə sizlə balıqçılıq da eləmişik. Carp fishing o su hövzələrinə aparılır, amma surf casting sırf dəniz sahilində. Ancaq dəniz sahilində. Bəli, dəniz sahilində dəniz kənarı ləpə döyəndə balıq tutmaq deməkdir onun izahı. Ha, tərcüməsi ləpə döyən yerdə balıq tutmaq. Ləpə döyəndə balıq tutmaqdır. Yəni ləpə döyəndə deyəndə surf casting nə ilə fərqlənir? Düzdür. Carp fishingdə də uzaq məsafələri
çalışırsan atmağa ki iri balıklar tutasan. Bəli. Ama sırf kastingdə şart odur, avadanlıqdan seçilir bunun yani təyinatı. Çünkü carp fishingin avadanlığından seçilir. Bəli, bu blankları seçəndə yani spinning deyəydə, yani cəmaat spinning kimi tanıyır, daha uzun. 4-20 carp fishingdə bildiyimiz kimi 3-6-3-90. Ama həm de möhkəm olur. Bəli, bunlar çok sert olur ve bunların düzdür, təyinatı cürbəcür olur. Yumuşağı da var, sert. Bəli. Ama uzaq məsafəni qət eləmək üçün 4-20-4-50. Bəs uzaq məsafəni qət eləmək üçün spinning sert olmalıdır yoxsa yumuşaq olmalıdır? Sert olmalıdır. Sert olmalıdır. Daha spinning nə qədər sert olsa, siz niyə görə ləpə döyəndə, yəni külək üzünüzə olanda ləpə döyəndə siz yüngül, sert spinning olmayan bir blankla atsanız yaxın məsafəyə atacaqsınız. Ona görə ağır yükləri atmaq üçün sert spinninglər istifadə olunur. Sert spinninglər, hə. O daha uzağa gedir. Bəli, tək spinninglər ibarət deyil. Sırf casting makinaları da seçilir. Hə, bu barabanlar da, hə. Amma yəni sırf castingdə o necə deyək, diapazon yoxdur ki, yəni bu sırf yani surf casting üçün ya da carp fishing üçün. Məndə məsələn mən carp qaçqalarından istifadə edirəm. Ha, surf castingdə carp qaçqaları daha güclüdür, daha sürətlidir və şpulyanın bildiyiniz kimi şpulyanın quruluşu əlverişlidir. Yəni uzaq məsafəyə atmaq üçün əsas ilişmə ehtimalı yoxdur. Üstündə qoyduğumuz leska rahat çıxsın. Hə, rahat. Bunun uç hissəsi biraz elə belə biraz maili olur da. Bəli, biraz konusu var. Ona görə də uzaq məsafəni də yenə də uzaq məsafəni almaq üçün 2-2 yəni 2.5 leska vururuq. Yəni o sırf balıqçılıq üçündür. Long casting da var, yəni sırf uzaq atış məşqləri özünüz görmüsünüz. Yəni mən o məşqləri də keçirəm. Ən uzaq nə qədər atmısan? 232 metr. Düzdür, onu belə atmışıq, yəni bizdə avadanlıq var, şötçüklərini ölçmüşük. Hə, ölçüldü, amma, amma rəsmi, yəni torpaqda, çünki dəniz bizi aldadır. Çoxu o söhbətdə biraz yayınmalar var, niyə görə? Bax, siz gördüyünüz kimi indi külək mayılıdır. Bəli, sola biz gedir. Biz bunu düz atsaq, istər-istəməz aerodinamika pozulur, leska bəli, sola gedir, verir. Hə. Və orada dərinlik olduğuna görə leska bucaq altında gedir. Yəni o məsafəni düzgün ölçmək üçün o... Hə, ən dəqiqi qumluqda, qumluq ərazidir. Hə? Atdınız, qruzara düşdü, metrə ilə ölçürsünüz, o sizin dəqiq ölçünüz. Hə, deməli, haradasa elektronika dalda. Bəli, onu 219 metrə atmışam. 219. Yəni rəsmi olaraq videoda çəkilişimiz də var. Dali, çox sağ ol, sənə uğurlar. Ümid varam ki, o belə deyək də birincilər arasında sənin adın olar. Təşəkkür edirəm. Hey aziz izleyiciler, bak beləcə bizim turnir başa çatır. Mən ilk öncə təşəkkürümü bildirirəm Bakı Balıqçılar Klubuna. Əlbəttə ki, burada olmaq xoşdur. Çünki mən əvvəldə də qeyd etmişdim ki, bu Azərbaycanda ilk olan bir yarışdır. Ola bilər hansısa kiçik yarışlar olsun, qeyri-rəsmi ola bilər ki, bir yarışlar olsun. Ancaq rəsmi olaraq dövlət tərəfindən qeydiyyatdan keçmiş Bakı Balıqçılar Klubunun təşkilatçılığı ilə bax bu yarış baş tutdu. Yəqin ki, çoxlarınıza maraqlıdır. Görəsən, kim qalib oldu? Doğrusunu deyim, yağış başlayır indi və qalibi bir az sonra axşama doğru elan edəcəklər. Biz bilirsiniz, yaxşı bilirsiniz ki, biz getməliyik. Ancaq qaliblərin kim olduğunu bilmək istəyirsinizsə, Bakı Balıqçılar Klubunu ya da bizi sosial şəbəkələrdə izləyin və orada qaliblərin kim olduğunu özünüz də biləsiniz. Biz Azərbaycan televiziyası olaraq, çöl adamı olaraq çalışırıq həmişə təbiətimizi, onun tarixi yerlərini, onun belə deyək də bu gözəl gəzməli, görməli yerlərini çəkib sizə göstərək. Və özümüzə də borc bildik ki, bax belə bir gözəl yarışı çəkib sizə də göstərək. Çünki xoşdur ki, keçənkinə nisbətən bu il daha çox iştirakçı oldu və ümid varam ki, gələn belə yarışlarda iştirakçıların sayı və o yarışda iştirak edən dövlətlərin sayı daha da çox olar. Biz çöldəyik, bizi izləyin. Çöl adamı macəra axtarışında
daha da maraqlı olur. Əlbəttə ki, astıvı da.